Əziz dayıcılar və dəyərli müştərilərimiz, növbəti kombi təmirindən videomuzdur. Kombinin içi görün nə gündədir. Ana senior fan motor sökmüşük. Ana seniorun setkasının arasında hava keçməyə yer yox idi. Fan motor təmiz silkilənib. Bu qazın açı sileniyasıdır. Gördüyünüz kimi kombini yerindən söküb yerdə sıfırdan demək olar yığacaq. Bütün saniklərdə buraxma var idi. Süper klapan buraxır. Kombimizi tərtəmiz təmizləyib, dəyişəcək sanlikləri, dəyişəcək detalları dəyişib işlək vəziyyətə gətirəcək Allahın izniyle.